Medianın İnkişafı Agentliyi çap mediası ilə bərabər onlayn media subyektləri və informasiya agentliklərinin layihələrinə də maliyyə dəstəyi verəcək. Bunu Prezidentin fərmanı ilə təsdiqlənən Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailov deyir. O, agentliyin nizamnaməsində əsasən 4 istiqamətin nəzərdə tutulduğunu bildirir. Bunlardan biri konsulat dəstəkdir, digəri maddi texniki dəstəkdir. Digər təşkilatı texniki dəstəkdirdi ki, biz hər birisini əgər izah etmək çalışsaq bu istiqamətlərdən görmüş olacaq ki, bunlarda həm jurnalistlərin peşə və ixtisasının artırılması, məsuliyyətli və peşəkar jurnalistikanın formalaşdırılması, media subyektlərinin iqtisadi müstəqilliyinin təmin olunması istiqamətində atılan addımlar və medianın artıq biznes bir modelinə keçirilməsini təmin etmək üçün agentlik tərəfindən göstəriləcək təşkilatı dəstəklərdir. Əhməd İsmailov media subyektləri ilə jurnalist anlayışlarını bir-birindən ayırmağa və onların hər birinin dürüst bölgüsünün həyata keçirilməsinə ehtiyac olduğunu deyir. Bu, agentliyə imkan verəcək ki, həm media subyektləri, həm də jurnalistlərlə iqtisadi, texniki, metodiki dəstək layihələrini həyata keçirsin. Yəni, bu günlərin biz media subyektlərlə danışırıqsa, bayaq qeyd etdiyimiz kimi nizamnaməmizə əsasən, əgər onlayn, çap və audiovizual mediadan danışırıqsa, jurnalistlər də həmçinin və biz bu ayrı-ayrılıqda komponentlərin hər birisi ilə işlərin təşkilini təmin etməliyik. Bu, ola bilər həm onların iqtisadi müstəqilliyinin təmin olunması, eyni zamanda kadr potensialının inkişaf etdirilməsi və xüsusilə də media subyektləri və jurnalistlər tərəfindən yayılan informasiyanın məzmununun təkmilləşdirilməsi istiqamətində işlərimiz olacaq. Agentliyin vəzifələri sırasında media subyektlərinin inkişafına, iqtisadi müstəqilliyinin gücləndirilməsinə, fəaliyyətinin təkmilləşdirilməsinə yönəldilən addımlar da daxildir. Biz çalışacaq ki, media subyektlərinin biznes modelinə keçməsinə dəstək göstərməsi istiqamətlərini araşdıraq. Bu, istər media subyektlərində media subyektləri tərəfindən özlərinin yeni biznes modeli keçirilən özləri tərəfindən olmuş təklifə əsasında hazırlanmış layihələr ola bilər və yaxud da agentlik tərəfindən həmin media subyektlərinin həyata keçirdik fəaliyyət dövründə onların biznes modelinin tətbiqinə dövlətin dəstəyi formasının müəyyən olunmasında göstərilə bilər. Hazırda biz bu fəaliyyətin həyata keçirilməsi sahəsini araşdırmaqdayıq və bu istiqamətdə media subyektləri və onların rəhbərləri və jurnalist həmkarlarımızla geniş müzakirələrin həyata keçirilməsi gözlənilir ki, bu müzakirələrin nəticəsində biz ümumilikdə ayrı-ayrılıqda medianın ayrı-ayrı sahələrində media subyektlərinin onların redaksiyalarının biznes modelinin formalaşmasına yardımı yollarını müəyyən edək. Jurnalistlərin özünə birbaşa gəldikdə isə bunu qeyd etmək istərdik ki, hazırda bizim jurnalistikada fəaliyyət göstərən şəxslərin treyninglərə ehtiyacı duyulmaqdadır. Bu, bizim monitorlar bunu göstərməkdədir və bununla bağlı kütləvi müraciətlər daxil olmaqdadır. Keçən dövr ərzində bizim bir neçə Türkiyədən dəvət olmuş mütəxəssislərlə birlikdə təlimlərimiz keçirildi və təlimlərin keçirilməsi və ondan sonraki bizim araşdırmalarımız və monitoringimiz göstərdi ki, belə bir tədbirlərin daha intensiv şəkildə həyata keçirilməsi məhz təmin olunmalıdır və bu istiqamətdə də bizim tədbirlərimiz nəzərdə tutulur və qısa müddət ərzində belə bir layihənin həyata keçirilməsinə başlanacaqdır. Əhməd İsmailov media subyektlərinə və jurnalistlərə birbaşa maliyyə dəstəyinin göstərilməsinin nəzərdə tutulmadığını deyir. Dəstək yalnız layihələrin icrasına yönəldiləcək. Qeyd edək ki, Prezident İlham Əliyev Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərman imzalayıb. Fərmana əsasən, Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyi publik hüquqi şəxs yaradılıb. Agentliyin nizamnamə fondu 285.405 manat təşkil edir və dövlət büdcəsinin vəsait hesabına formalaşır.